Yerin fikri. Birinci yer, sonuncu yerə nə qədər dəstək olur? 5K. Razıdır. Vüqar Nadirov, sənin ixtiyarın var ki, 5K davafqa eləyəsən ona. Adam belə yerdə sıxışdı, sualı verirlər. Vüqar Nadirov, məsləhətləşmə, komandandan məsləhətləşə də bilərsən. Komandanın kapitansan sən, qərar ver. Mikrofona 5K əlavə eləyirsən, xal dəyişə bilər. Amma onu da bir ki, özündən çıxılacaq da. Tamam, tez eləyin, tez eləyin, müzakirə eləyin. Keçdi köylər komandasına. Sakit, sakit. Göyler komandasında, məsləhətləşin Vüqar. Göyler komandasında, Limon komandasında. Komandanın kapitanı. Kim? Kardeşler, komandanın kapitanı Göyler'de kimdi? Kukuk Hanım'ı alkışlayak mı denen? Ve komandanın kapitanı 5K hediye verme şansı var sonuncu yere. Sonuncu yerde ise bura gelmeyen, ses yığa bilmeyen Fidan Rahimova oteldedir. Böylelikle dönürük kırmızılar komandasına. Dikkat. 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 Son. Yaman Hanım. Kırmızılar komandasında. Son. Vüqar Nadirovun. Vüqardadır söz. Vüqar Nadirov. İndi ki bu komandaya dəstək olmuşa, mənə maraqlıdır fikri. Əks təqdirdə Fidan xanım idi da. Yəni Vüqarın cavabından çox şey asılı olacaq. Vüqar Nadirov. Sizdə axırıncı kim idi? Bir də sözünü deyim. Selman Bey'in üzərinə 5 xal əlavə eləyirsiniz, eləmirsiniz. Komandan kapitan olaraq. Hə, yox. Mikrofona. Vaxt yox düşüyorlar. Hə, yox. Rahat şəkildə yox deyə bilərsiniz. Mikrofonu verin ona. Üzür istəyirəm yenədən. Mən Telman qardaş, əgər sizə səs versəm, xanımın biri düşəcək aşağı. Vüqa, sənin ixtiyarın var. Verməyə, verməməyə. Konkret məntiq dinlən. Hə, yox. Yox. Tamam. Sən tək mübarizə aparsan. Beləliklə, akşam döyədə... Yəni, çünki azlıq, yəni çoxluğa tabiqdir. Yəni, mənə söhb... Yəni, bir dənə qulaq söz deyəcəm də... Yox, yox, əllən dağ... Kamera.